göçəndir, danışlar. Danış. Bura hal-hazırda Aznarın həyətindəyik. Elə orada biz gölə rast gəlmişik. Ha belə böyürlə. Ona görə də elə bunu maraqlamaq istəyir, görək kimindir, bu göl kimə məxsusdur. Bu ekoloji problem, fəvqəladə vəziyyət. Buranı da söylə. Bu Aznarın bağıdır, nar bağıdır. Göl də tutma belə. Bu ucu bucaq olmayan bu gölün sahibkarının istəyirdi ki, bəli, suyunu balıq fermasına ələ qədər bunu maraqlanmaq istəyirdi ki. Bak, narı da çək, yolunu da çək. Bu Aznarın yoludur. Burada da bir belə tikinti var. Tikintiyə rast gəlmişik. Görək buranın sahibi kimdir, kimə məxsusdur. Dövlətin vergisi, bəli. Nə bilim, qidanın yoxlanılması, bunlar deyil, daha deyil. Dövlətin vergisinə yayınlar mı? Bura qida və saniyə təhlükəsi xidməti gigiyenik qaydalarına uyğun hərəkətlər olur mu?